Nəsə günün 12 mindən çox müəllimin imtahana çəkilməsi ilə bağlı xəbər təqdim etmişdik. Bəzi müəllimlər aşağı nəticə göstəriblər. Az sayda müəllimdən söhbət gedir. Bəziləri orta, bəziləri isə yüksək. Qəhrəmanımız olan 56 yaşlı tarix müəllimi də yaxşı nəticə göstərən müəllimlərdən biridir. Ancaq bu müəllimi digər müəllimlərdən fərqləndirən cəhəti var. O, heç bir gözü görməsə də, diaqnostik qiymətləndirmədə, hətta 45 dəqiqə ərzində 53 suala düzgün cavab verib. Bu necə olub? Ətraflı əməkdaşımız İlkin Piranovun süjetində. 12-16 may tarixlərində Təhsil Nazirliyi tərəfindən qaxta keçirilən müəllimlərin bilik və bacarılarını diaqnostik qiymətləndirilməsində Zaqatala rayonunun Sıvagil kənd tam orta məktəbinin 56 yaşlı Gözdən Əli tarix müəllimi Beydulla İskəndərov 60 mümkün baldan 53-ünü toplayaraq yüksək nəticə göstərib. Beydulla müəllim 27 ildir ki, pedaqoji fəaliyyətlə məşğul olur. Gözləri görməsə də, digər müəllimlər kimi normal olaraq şagirdlərinə hər gün təhsil verir. Qəhrəmanımız söyləyir ki, imtahanda heç həyəcanlanmayıb və vaxtının da yarısından istifadə edib. 90 dəqiqə ayrılmışdı, 90 dəqiqənin tən yarısı qaldı ehtiyatda. 12 mindən çox müəllimin iştirak etdiyi imtahanda gözləri görməyən müəllim bir nəfər köməkçi vasitəsilə sualları dinləyib. Qarşısında sual və variantlar görməsə də, şüuraltı bacarığı ilə imtahanın öhdəsindən gələ bilib. İmtahana ciddi şəkildə hazırlaşmışdım və şükür Allah ki, hazırlıq da nəticəsiz qalmadı. Orada bir məsələ çətinlik törədirdi ki, uca səslə danışmaq mümkün deyil, çünki yanındakı müəllimlər də işlə bilər və yaxud onlara maneçilik törədə bilər. Ona görə də bu proses çox sakit, elə bil ki, pıçıltı formasında həyata keçdi. Beydulla müəllim məktəbdə olduğu kimi ailəsinə də böyük hörmətə malikdir. O, dərsdən sonra həyatyanı sahədə təsərrüfat işləri ilə məşğul olur. Onun qızı da atası kimi birinci qrup Gözdən Əlildir və ali təhsil alıb. Oğlu da tələbə adını qazanaraq ali məktəbi müvəffəqiyyətlə bitirib. Yaxınları ailə başçısının hər zaman hər yerdə yüksək nailiyyət qazandığını söylüyor. Həmən günü biz onu necə ki bir tələbə kimi evə gözləmişik. Ancaq inamımız da var idi ki, yüksək nəticəyə layiq olacaqdır. Atamdan əlbəttə ki, yaxşı nəticə gözləyirdim. Çünki evdə belə məşq eləyəndə biz 10 dəqiqənin içində həll eləmişdi bütün testləri. Öz imtahana gedəndə elə bir ki, biz imtahana gedirmişik kimi oldu. Belə dəhşət həyəcan keçirdirdi. Şükür olsun, yaxşıdır. İnşallah gələcəkdə ondan da böyük nəticələr, uğurlar əldə edər. Gözdən Əli müəllim Braille əlifbası vasitəsilə yazır və oxuyur. Dərslərini hazırlaşanda qeydlərini telefonun yaddaşına köçürür və daha sonra dinləyərək yadına saxlayır. Həyat əzmkarlığı sevir və Beydulla müəllim də insanın nələrə qadir olduğunu bir daha hamıya sübut edir. İlkin Piranov, Space, Zaqatala.